Prius Azərbaycan tarixində mən deyərdim ki, ən uğurlu ticari avtomobilə çevrildi. Rayonda sürürdülər onu, işləyirdilər. Hər yerə sürürlər. İndi də həmən Priuslar ortadan, yəni tam məhv olmadan, utilizasiyaya getmədən hələ də, yəni ola bilər ki, təyinat məqsəd yeri dəyişilib, amma yenə də xidmətini aparır. Yəni tələb alıb satır. İşləyirlər, həmən Priuslar yenə də işləyirlər. Yəni intensiv olaraq taksidə görmürük, ola bilsin ki, rayonda taksidə görürük. Və yaxud da ki, digər çatdırılma xidmətlərində. Çatdırma xidmətlərinin çox var. Əhalinin öz gündəlik sürüşlərində. Yəni mən də qısa müddətdə olsa sürmüşəm, çox canavar maşın. Yəni bu qədər avtomobil zibilliyə tullanmadı ki, kimsə tərəfindən istifadə olunur. Və bu arada məsəl üçün mən bir şey də deyim, tək Priusun bizim ölkədə şeyi kimi çıxmayıb, biraz reklam, anti-reklam kimi çıxmayıb ki, Prius sürən hamısına aid deyil, pis sürürlər. Xarici ölkələrdə də çoxsunda da var ki, Prius pis sürmə şeyini anlayışında var ki, Amerika forumlarında çox videolar çoxsunda var. Hətta mən kiminsə qabağına kimsə maşın Günah Priusdadır. Mən hansısa ölkədə idi, yadımdan çıxdı. 1-2 il, 3 il bundan qabaq, yəni uzun müddət deyil, yadımdandır ki, təxmini Prius düz şəhərin ortasında, düz səkinin üstündə saxlamışdı. Seçdim bu dost uşaqlardan hansından satdım ki, buna bax, Prius yenə, burada da Prius, elə bu Priusun özündə bir... Üstündə gəlib. Hə, üstündə gəlib, elə bil deyim.